Herkese salam, kanalıma hoş gelmişsiniz. Amerika'ya köçen Azerbaycanlı aparıcı Səxavət Nurun həmcinsi ilə evlənmə xəbəri ölkədə geniş müzakirəyə səbəb olub. Şonuz xəbər verir ki, yayılan xəbərlərdən sonra Səxavət Nur açıqlama verib, o xəbəri yalanlayıb. Heç ömrümdə bu qədər gülməmişəm. Deməli, dünən Amerika'ya gələn gündən ailə kiçik qardaşı övladı kimi qəbul edən insanlardan biri ilə şəkil paylaşmışam. Bu gün səhər isə xəbər ilə oyanıram ki, Səxavət Nur həmcinsi ilə ailə qurub. Allah sizə ağıl və insaf versin. Qeyd edək ki, qalmaqalı bu xəbəri unikol.ru yazıb.